Salam, hörmətli tamaşaçılar. Din və cəmiyyət verilişi efirdədir. Bugün sizə iki məfhum, iki anlayış barədə danışacağıq. Bunları bəzən qoşa qanada, bəzən tərəzinin iki gözünə, bəzən isə hətta iki əkiz bacıya bənzədiblər. Bəli, bugünkü söhbətimiz dünya və ahirət haqqında olacaq və İslamın dünya və ahirət probleminə, bunların müvazinətinə, münasibəti haqqında sizlərə məlumat verməyə çalışacaq. Qonaqlarımızı sizə təqdim edirəm. Bugünkü qonaqlarımız xalçaçı rəssam Eldar Mikayılzadə və fəlsəfə üzrə fəlsəfə doktoru Müşfiq Şükürovdur. Ümumiyyətlə, ahirət nə deməkdir? İslam anlayışında, bir müsəlman təfəkküründə, müsəlman dünya görüşündə ahirət nədir? Niyə ahirət olmalıdır? Niyə həyat yalnız bu dünya ilə məhdudlaşmır? Niyə dünyanın ardınca mütləq ahirət tələb olunur? Ahirət sözünün əslində, yəni, mənasından başlayır, uxra, yəni ki, digəri. Yəni, bir başqası Allah Taala Quran-ı Kərimdə də buyurduğu kimi hər şeyi cüt yaradıb. Dünyada nə varsa gördüyümüz və görmədiyimiz hər bir şey cüt yaranıb, yalnız tək özüdür. Yəni, neytron, protondan tutun, ta həyatda gördüyümü gecə, gündüz, xeyir və şər, böyük, kiçik, ağ, qara, hər bir şey ciddi. Yəni, o məna ilə də əlbəttə ki, ahirətin olmaması mümkündürdü. Bu dünya varsa, mütləq ahirət də var. Yəni, dünya ilə ahirət bir-birini tamamlayan bir şeydir. Ona görə də çox bir məşhur hədis var, deyir, bu dünya ahirətin tarlasıdır. Evet. Ki bu dünyada nə əkərsiniz, orada biçərsiniz. Bu, yəni, adi insanların qavramı, insanların tərbiyəsi üçün çox böyük bir kəlamdır. Amma Peyğəmbərimizin çox gözəl açılışı var bu barədə. Ona sual verir ki, ya Rəsulallah, bu kəlməni deyilək ki, bu dünya yəqin ki, ahirətin tarlasıdır. Deyir bəli, hər bir insan üçün. Amma mömin insan üçün əslində tərsinə deyil, ahirət tardadır. Ahirətdən baxmaq çox böyük önəm daşıyır. Yəni, bu dünyadan ahirətə yox, ahirətdən bu dünyaya baxan insan mömin ola bilər. Ona görə də bizim ən böyük, necə deyərlər, çalışacağımız şey nədir? Yəni, biz bu dünyadan ahirətə yox, ahirətdən bu dünyaya baxa bilək. Və bu dünyadakı hərəkətlərimizi onda nizamlaya bilərik. Onda ona uyğun, ona kökləyə bilərik. Əslində, o hər bir musiqi alətini gözəl bir musiqiyə kökləmək üçün insan nə fikirdə olursa, necə köklüyürsə, insan da bu dünyada bütün əməllərini kökləməsi üçün ahirətdən baxması lazımdır. Əsas olan ahirətdir və ahirətdə verilən dəyərdir insana. Müşfiq müəllim, bu problemə fəlsəfədə nə cür dəyər verilib? Böyük filosoflarımız, böyük mütəfəkkirlərimiz, bütün dünya miqyasını nəzərdə tuturam. Dünya və ahirət anlayışına nə cür baxıblar? Bilirsiniz, insan bu dünyanı dərk eləməyə çalışır və bu dünyanı o yalnız öz ölümü sərhəddinə qədər izləyə bilir. Yəni, əgər insan bu dünyanı yalnız özünün bir müddətlik ömrü sərhədlərinə qədər izləyərək anlamağa çalışsa, o bu dünyanın həqiqətini anlaya bilməyəcək. Çünki həqiqət sonsuzluq fonu istəyir ki, aşkarlansın. Xeyir, sonsuzluq fonu istəyir ki, aşkarlansın. Ədalət həmçinin, gözəllik həmçinin. Bu baxımdan dünya, üstəgəl ahirət bu sonsuzluğu təmsil edir mənim üçün. Ki, məhz o müvafiq fondur ki, o görünür. Çünki, məsələn, adi bir xeyrxahlıq belə sən bir ağac əkirsən, o ağac sənin ömründə bəlkə bəhrə verməyəcək. Onda sənin xeyrin mənasızlaşır. Deməli, xeyir özü ölüm sərhəddini aşan bir dəyərdir. Bir də, Eldar mənim çox gözəl dedi, ahirətdən baxmaq, məsələ, sonsuzluq ölçüsü ilə tərəziyə sonsuzluq daşları qoyursan, onda sən öz həyatındakı bütün dəyərləri ölçə bilərsən. Ahirətdən baxmaq, sonsuzluqdan baxmaq deməkdir. Yəni, bu, bitəcək ömür ölçüsündən baxmaq demək deyil. Dünyadakı, yenə deyirəm, gözəlliyi, həqiqəti, xeyri, ədaləti ölçmək üçün sənin tərəzin o biri tərəfində mütləq sonsuzluq daşı olmalıdır. İnsanların bəzilərinə deyəndə ki, ahirət var, cənnət var, cəhənnəm var, insan etdiyi əməllərə görə ona əvəz var. Onlar deyirlər ki, o dünyadan kim gəldi ki, biz buna inanaq? Ölüb qaydan oldu mu? Yəni, sübut yoxdursa, mən yalnız gördüyümə inanıram, bildiyimə inanıram, yəni hiss etdiyimə inanıram. Əgər sübut yoxdursa, qaydan yoxdursa, onda deməli heç ahirət də yoxdur. Bax, buna bir filosof olaraq, bir ziyalı olaraq nə deyə bilərsiniz bu sualın cavabı olaraq? Tamamilə doğru. Quran öz bunun cavablarını verir. Məsələn, Quranda deyilir ki, siz necə düşünürsünüz? Məhər yaxşılığın cavabı yaxşılıq, pisliyin cavabı pislik olmalı deyilmi?
Yəni, heç hələ ahirəti qoyaq qırağa. Siz bu dünyanın özünü diqqətlə müşahidə elədinizsə, gördünüz ki, yalan işləmir. İndi tutalım ki, qısa müddət ərzində görmürsünüz, bir 70 il ərzində ölçəndə görə bilirsiniz. Hı. Quranda məsələn bir ayə var ki, sən üzünü onlardan çevir, sonra bir də bax. Sonra təkrarlayır, çevir, sonra bir də bax. Yəni, ola bilsin ki, bir üzüyü çevirəndə 20 il vaxt keçməlidir. Çünki həqiqət üçün, həqiqətin aşkarlanması üçün çox böyük zaman lazımdır. Onu əkirsən, o torpaqdan gərək bitsin, meyvələrini versin, biləsən ki, bu acı meyvələrdir, yoxsa pis meyvələrdir. Bu baxımdan Quranda Allah özü deyir ki, yəni axirət sizin bilmədiyinizdir. Bu bizim mən düşünürəm ki, bir sınağımızdır. Bu bizim görmədiyimiz, bizə haqqında danışılan bir şeydir. Amma bizim gördüyümüz dünyadır. Və bu dünyada həqiqətən də yaxşılığın cavabı yaxşılıqdır, pisliyin cavabı pislikdir. Siz nə itirirsiniz ki, yaxşı olsaz? Bu məntiq Quranın içində var. Bu baxımdan Quran insanları heç də avamçılığa da çağırmır ki, məsəl üçün, görmədiyiniz bir şeyə çox da ümid bəsləyin. Yox, siz real həyatı izləyin. Bu həyat da Allahın həyatıdır. Bu həyat da möcüzələr doludur. Allahın nəbzini burada da hiss eləyə bilərsiniz ki, onun nə xoşuna gəlir, nə xoşuna gəlmir. Güzel sual ilə budur. Bunu çox genişləndirir. Həmişim müəllim, bir sözündən yola çıxaraq mən yadıma belə bir rəvayət düşdü. Yəni, siz nə itirirsiniz sözündən? Müqəddəslərin birinin yanına bir nəfər gəlir və həmin bu dünya və ahirət barədə ona sual verir və deyir ki, mən ahirətə inanmıram. Həmin müqəddəs ona belə bir cavab verir, deyir, yaxşı, mən ahirətə inanıram, sən isə inanmırsan. Tutaq ki, biz öldük və sonra o biri dünyaya getdik. Əgər ahirət olmayacaqsa, mən heç nə itirmirəm. Mən inanırdım, amma o şey olmadı. Mən heç nə itirmədim. Amma əgər ahirət olacaqsa, onda sənin vəziyyətin nə olacaq? Bizim sujetimizin vaxtı gəlib çatdı, biz dünya və ahirət haqqında müqəddəslərimizin kəlamlarından ibarət bir topla hazırlamışıq. Gəlin birlikdə həmin hədisləri dinləyək. Dünya keçid yeridir, qalacaq yer deyil. İnsanlar dünyada iki dəstədirlər. Bir dəstə özünü satır və qaçqın qul kimi yaşayır. O biri dəstə isə özünü satın alır və azad edir. Dünya bir bazardır ki, bəziləri bu bazarda mənfəət əldə edir, bəziləri isə ziyana düşürlər. Dünya şor dəniz suyu kimidir. Hər kim ondan içməklə təşnəliyini yatırmaq istəsə, yanğısı daha da artar, və axırda həlak olar. Dünya dərin bir dəryadır. Çox adamlar onun qoynunda qərq olub. Qoy bu dəryada sənin gəmin Allahdan qorxmaq, yükün iman, yelkənin təvəkkül, rəhbərin ağıl, bələdçin elm, sükanın isə səbr olsun. Dünya sənin öz kölgən kimidir. Əgər yerində dursan, o da duracaq. Əgər ona tərəf getsən, o da hərəkətə gəlib səndən uzaqlaşacaq. İnsafa zidd olmamaq və israfa yol açmamaq şərti ilə öz halal istəklərinizi həyata keçirmək üçün nəfsinizə dünyadan faydalanmaq imkanı verin. Dini vəzifələrinizi yerinə yetirməkdə bu yoldan bəhrələnin. Çünki dinindən ötürü dünyasını və dünyasından ötürü dinini tərk edən şəxs bizdən deyil. Dünyanın bəzi nemətlərindən ahirətdən ötürü faydalanın və insanlara artıq yük olmayın. Şübhəsiz, dünya onun sözlərini dinləyən kəs üçün sidq məkanıdır, anlayanlar üçün əminamanlıq yeridir, qiyamətdən ötürü azqı toplayanlar üçün xəzinədir, ibrət alanlar üçün moizədir. Dünya Allahı sevənlərin məscidi, mələklərin namaz yeri, ilahi vəhyin eniş yeri, Allah dostlarının ticarət məkanıdır. Onlar dünyada rəhmət qazanır və behişdə vəsiqə alırlar. Bir nəfər İmam Cəfər Sadiqin yanına gəlib nigarançılıqla söylədi. Vallahi biz dünyaya alüd olmuşuq və dünyanı ələ keçirmək tamahına tutulmuşuq. İmam ondan soruşdu. Dünya malını nəyə görə istəyirsən? Bu maldan hansı məqsədlə istifadə etmək niyyətindəsən? O adam cavab verdi. İstərdim ki, pulumun bir hissəsini özümə və ailəmə sərf edim, bir hissəsini qohumlara xərcləyim, bir hissəsini sədəqə kimi paylayım, bir hissəsi ilə də həccə və ümrəyə gedim. İmam buyurdu. Bu, dünya pərəslik deyil, ahirət pərəslikdir. Dünya iki gündən ibarətdir. Bir gün sənin xeyrinə, o biri gün sənin ziyanınadır. Dünya sənin xeyrinə olanda qürrələnmə, sənin ziyanına olanda səbr et. Məlum olduğu kimi, İslamın əqidə əsaslarından biri, üç əqidə əsasından biri ahirətə inandır, məaddır.
yani tevhidlə, Allah'a inanla, nübüvvət, yani peyğəmbərə iman gətirməklə yanaşı, ahirətə iman da İslamın əsaslarını təşkil edir. Buna inanmayan müsəlman sayılmaz və mömin sayılmaz. Niyə görə məadə bu dərəcədə əhəmiyyət verir? Niyə görə ahirətə inam bu dərəcədə, yani Allah'a və peyğəmbərə inamla birlikdə dinin əsaslarına daxil edilib? Bu üç sac ayağı deyirlər, o ən möhkəm bir dayanan cismin üç ayağı olmalıdırsa, tövhid də o üç ayağından biridir ki, olmazsa olmazıdır. Yəni biz bayağı bir söhbət getirdik, yəni o qeyb məsələsindən, əslində əsl iman qeybə imandır. Yəni gördüyü və inanmaq hər kişinin işidir. Görmədi və inanmaq nə hər kişinin işidir. Ona görə də hər bir şeyin, hər bir sənətkarın əsərləri ilə onun varlığını insan dərk edir. Bu dünyanın özü də Allah Taala'nın axirətinin varlığı deməkdir. Çünki gördüyümüz bütün şeylər Allah Taala'nın əsəridir. Yəni bir əsma-i hüsnada da adı isimlərdən bir də müsəvvirdir. Yəni bunu görüb və insanların necə dəyişmə, insanların həyatında o axirətin mərkəzə oturmasını görəndə onu, o qeybə inam daha güclənə bilər. Mən bir misal çəkmək istəyirəm. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm həyatından tutun, çox böyük tarixi şəxslər olub, mömin şəxslər olub. Ya onların həyatını necə dəyişdi? Bir təsəvvür edək ki, bir yetim bir uşaq, Məkkədə yetim bir uşağın. Peyğəmbər sallallahu əleyhi və səlləm nəzərdə tuturam. Yetimçilikdən gəlib birdən-birə Məkkənin ən yüksək o şəxsləri, imkanlı şəxsləri gəlib ona deyirlər ki, Məkkədə istəyirsən, var dövlət istəyirsən, sənə verik. Məkkənin açarını istəyirsən, sənə verik. Bütün imkanları istəyirsən, vəzifə istəyirsən, başımıza gətirək. Sən təki o kəlmədən çəkin. O nə deyir? Deyir ki, əgər bir sağ əlimə günəşi, sol əlimə də ayı versəz də mən bu yoldan çəkilmərəm bu mübarizə. Bu insanı, yetim bir uşağı gəlib bu səviyyədə görünən bir bizim məntiqimizlə, yəni məntiqlə da dünyada nə varsa hər şey verirlər və ona yox deyə bilir. O yox deyə bilmək nədir? İnsanın həyatına ahirət oturanda o insan ona yox deyə bilir. Məsələn, məşhur bir hədis də var. Möminlər anası Hazreti Ayşədən bir qoyun gətirilə qurbanlıq Peyğəmbər sallallahu deyir ki, biz sən payla onu, sən payla. Qaydanın sonra deyir ki, nə qədər verdin, nə qaldı, deyir, ya Rəsulallah, bizə heç nə qalmadı, hamısını verdim. Deyir, əksinə, hər şey bizə qaldı. Yəni, bu baxış nöqtəsi əslində ahirətdən dünyaya baxışın nəticəsidir. Məşhur hədisi Əleyhissalamın sən şəhadətində deyir ki, Kəbənin Rəbbinə and olsun ki, mən qazandım. Yəni, ölən bir adam mən qazandım kəlməsini deyə bilməz axı, əgər bu dünyadan baxarsa. Yəni, ahirət bütün insanın həyatını tərbiyə edən, yəni ahirət mərkəzli həyat. Bütün insanın təbiyyəsini eləyən, bütün insanı Allaha yönəldən bir məfhumdur ki, gözümüzlə gördüyümüz məğlub olan hətta Adəm Peyğəmbərdən bu tərəfə Habillə Qabilin müharibəsində, yəni Qabil ki onu hədələyir, mən səni öldürərəm. Deyirəm, əgər sən məni öldürsən, sən uduzanlardan olacaqsan, məğlub olanlardan olacaqsan. Yəni necə ölən də adam qalib gələrmi? Əlbəttə ahirət mərkəzli həyatda. Əlbəttə ki, o kəlməni deyən insanlar. Baya qardaşımız çox gözəl dedi. O ədalət məsələsi. Yəni, ədalətin həyatda hiss edəcəyi. Məsələn, indi öz həyatımızdan götür. Mən çox sadə bir misallar da gətirmək istəyirəm burada. Məsələn, bir cinayət, bizim bildiyimiz həyatda olan cinayət, kimsə kimə təcavüz edir, kimsə öldürür, ya evladını itirən insanlar var bu cinayət nəticəsində. Yəni, bizim bildiyimiz dünya məhkəməsi. Əgər ona bir müəyyən bir cəza tədbiri görürsə, hətta ömürlük cəzada verirsə, burada ədalət bərpa oldu mu? Yəni, o insanın ki, balasını qaytara bilmirlərsə, o ədalət bərpa ola bilməz. Məhz ahirət əsl ədalətin qayıtmasıdır. Əsl insanda o ədalət hissinin yaşanmasıdır. Ki, ona görə həyatı həyat eləyən, həyatı bu həyatı mənalı eləyən əslində ahirətə imandır ki, bütün ədaləti və bütün əməllərimizin nəticəsini və əsl hədiyyəsini görəcəyimiz yerdir ahirət.
Düşünmeliyim, bir məsələ haqqında da sizin münasibətinizi öyrənmək istərdim. Dünya və ahirətin müvazinəti. Çünki biz bəzən müxtəlif insanlar görürük həyatda. İstər dini məsuliyyət münasibəti olaraq, istərsə də ümumiyyətlə. Bəziləri dünyaya daha çox əhəmiyyət verirlər. Bayaq dediyim kimi, ahirəti saymırlar. Elə hər şey bu dünyada qurtaracaq. Öldüm, aparır məni torpağın altına qoyacaqlar. Onda hər şey bitdi, getdi. Nə istəyirəmsə bu dünyada qazanım, nə bacarıramsa bu dünyadan sıxım, alım və 70 illik ömrümü ürəyim istəyən kimi yaşayım. Heç kəsə hesab vermədən, vicdanım qarşısında da hesabat vermədən. Bəzi insanlar bu cür düşünür. Bəzi insanlar isə əksinə. Tərki dünya olurlar. Biz dünyada da bunları tarixlərdə görmüşük. Müxtəlif dinlərdə, müxtəlif inanclarda bu insanların hadisələrini eşitmişik. Dünyadan ayrılırlar, tənhalığa çəkilirlər, mağaralara çəkilirlər, ailədən də ayrılırlar, dünya işlərindən də ayrılırlar, heç kimlə görüşmürlər və tamamilə asket, zahidiyana bir həyat sürürlər. Sizin düşüncənizdə, ümumiyyətlə, bu ikisinin vəziyyəti necə qorunmalıdır? Bunların hər hansı biri düzgün edirmi, yoxsa hər ikisinə əməl edən daha düzgün yolda olmuş olar? Mənə görə burada əsas olan nədir? Ki, insan bu dünyanı ahirət perspektivi ilə qavrasın, amma insan nəsibini bu dünyada axtara bilər. İnsan ahirətini də bu dünyada qazana bilər. Məsələn, Quranda təkrar-təkrar gecə və gündüz ayəsi xatırlanır. Məsələn, deyir, düşünən şəxslər üçün burada böyük ayələr vardır. Gecə siz yatırsınız, dincəlirsiniz, gündüz isə Allahın ruzisini qazanırsınız. Mən burada o işarəni görürəm ki, bizim bu dünyaya gəlişimiz gündüzdür. Biz burada qazana bilərik nəsə, xeyrə yönəlməklə, ədalətə, həqiqətə yönəlməklə və xidmətləri də biz burada eləyə bilərik. Amma ahirətə qapılaraq, ahirət anlayışına yanlış olaraq qapılaraq bu dünyadan tamam kənarlaşan adam özünün ahirətini qazanmaqla məşğul deyil axı. Biz məsələn İslamda da, İslam alimlərində də bunu görə bilərik. Eyni zamanda mən məsələn Konfutsidan da misal çəkə bilərəm ki, o deyirdi ki, sizin iş yerləriniz, sizin həyatınız sizin ibadət yerinizdir. Məbədlər, kilsələr, məscidlər ibadət yeri deyil. Sən orada ibadətin əlifbasını öyrənirsən ki, o ibadəti həyatına daşıyasan. Amma əsrlərlə dinlərdə bu ifrat tendensiyanı da biz gördük, istər xristianlıqda, istər İslamda ki, insanlar sırf ritual ibadətini yüksəltdilər, dünya işlərindəki ibadətini heçə saydılar, onu heç bir şey. Halbuki Quranda da, İncildə də biz görürük ki, peyğəmbərlərə müraciət edəndə ki, mən istəyirəm sənin dalınca gəlim, İsa peyğəmbər misən deyir, get ata-anana qulluq elə. Yəni, o dövrdə insanın evi, ata-anası onun ilk sosiumuydu da. Yəni, ged orada Allahın lütfünü qazan ginə, razılığını qazan ginə. Ona görə dünyanın işlərini ahirətlə aşağılamaq və yaxud dünyadan uzaqlaşmaq, ahirət anlayışına qapılaraq bu yanlışlıqdır. Eyni zamanda dünyanı yalnız dünya ölçülərində qavramaq da yanlışlıqdır. Onda sən dünyanı görmürsən sadəcə olaraq. Ahirət perspektivi yoxdursa, sən dünyanı görə bilmirsən ümumiyyətlə. Balaca uşaq dünyanı dərk eləməyə başlayandan düşünür ki, mən ölümlü ola bilmərəm və içində ölümsüzlüyü axtarır. Və bu ölümsüzlüyü özünün ruhunda tapanda şəxsiyyət başlayır cücərməyə. İnsanlıq başlayır cücərməyə. Yalnız bu adam əsil xeyir eləyə bilər. O biri adamın elədiyi xeyir yalnız bu dünya alışverişindən başqa bir şey deyil. Bu Allahla alışveriş deyil. Yəni bu situasiyanın özü elə dizayn edilib ki, biz içimizdəki əbədiyyəti axtaraq. Əbədiyyəti axtarıb tapandan sonra sən ahirət anlayışını özün keçid edirsən. Sən anlayırsan ki, bu dünya dünyanın həqiqətini ifadə eləmək üçün çox azdır. Bunun tamamlayıcı hissəsi olmalıdır, məlum deyək, cüt hissəsi yaranmalıdır. Və bu düşüncə üçün, məhz buna görədir mən düşünürəm ki, səmavi kitablar çox-çox sonralar gəldi yeryüzünə. Yəni, düşünülür ki, Quranda bir ayə var, deyir, biz elm verdiyimiz insanların ürəyinə yazmışıq bu ayələri. Yəni, fitrətdə Quranın ayələri, İncilin ayələri var. Sadəcə olaraq, insan düşünüb bunlar aşkara. Bu biri kitablar isə müqəddəs kitablar. Sadəcə olaraq, əlavə bir lütfdür insana ki, asanlaşmadır bu baxımdan. Peyğəmbər salavatlarının tez-tez təkrar etdiyi və həyat formulu verdiyi bir kəlmə beynəlxof mənrəcə, qorxu ilə ümid arası. Səhabələrin həyatında bunu görürük. Biz bilmiyoruz, Səlman-ı Farsi və bir dostlaşmalar, onlar daha çox ibadətə özlərini ayıranda,
bir günlerle, haftalarla evlerine gitmediler. Böyle bir karara geldiler ki, biz dediğimiz gibi biraz o terezinin bir gözünü daha araştırdılar ki, biz de bütün zühd hayatı keçirdik, bütün günümüzü ibadetle ve orucla keçirdik. Yani bu haber Peygamber sallallahu aleyhi ve sellem çatanda ona, onları davet edip ne dedi onlara? Çok güzel bir hayat timsalıdı, hayat numunesidir. Özünün sağlık. Gayet ki, bəli, dedi ki, eğer mən məgər size düzgün nümunə olabilmedim mi? Mən hayatımı üç yere bölürüm deyip, bir hissesini aileme, bir hissesini size ümmete, bir hissesini de incelmeye. Ona göre insan Allah'a yakınlaşmağı istiyorsa, insana yakınlaşmalıdır. İnsanın insana yakınlaşmağıyla Allah'a yakınlaşmalılar. İnsandan uzaklaştığınızda məhz Peygamber Salavatullah'ın Hira dağından inmesi neydi? Yani indi o siz dediğiniz çok cemiyetler var, çok tehlike. Bugün de tehlikeli yollara insanları şeyler. Bir ki o sufiliğin bir ki 152 kolu var, 152 mektebi var bizim bildiğimiz hele. Onun demiyorlar ki bir çok hissesi insanı yani terki dünyalığı aparır, Rabbaniliği aparan yolları var ki o çok tehlikeli ki mes Peygamber Salavatında o nümune yani bizi için koyur. Yani Peygamber Salavatı bizi heradan yere indirirse onlar bizi yerden heraya kaytarmasıyla mağaraya, insanlardan uzaklaşmaya davet edirlər ki bu da elbette ki İslam'ın tam kökünden nezi deyirlər kopmağıdır. O beynəlxalq müraca nümunəsi ki insanlar həm deyir ümid burada Ebu Bekir'den de bir güzel misal var. Yani bunu Peygamber Salavatın bu kelamını insanlara açıklayan da xəlifə dövründə deyir ki, ya xəlifə bu ne demekdir ki? Bu Peygamber çok severdi bu kelimeni. Deyir ki, vallahi eğer mənə desələr ki, ya, bu burada oturanların hamısı cennetli olacak. Bir nəfərimiz cehenneme düşecek. Mən qorxuram ki, o adam mən olam. Eğer deseler ki, bu məsciddə oturan insanların hamısı cehennemli olacak, bir yüz cennete düşeceksiniz, ümid ederim ki, o da mən olam. Yani beynəlxalq müraciəni çok güzel böyle açılır ki, bu da bir forma gibi, dünyanı dərk etmək kimi ki, o tarazlığı saxlamaq için. Müminin ümidlə qorxu arasında olmasının en güzel izahlarından birisi de bundan ibarətdir ki, eğer insan bu dünyada yalnız ümidə qapılsa, yalnız Allah'ın onu bağışlayacağını düşünsə, onda ağına bozuna baxmadan günah edər. Yəni Allah onsuz da məni bağışlayacaq, Allah mərhəmətlidir, Allah rəhimdir, rəhmandır deyə heç bir hərəkətinə cavabdeh olmaz. Yox, əgər bu dünyada qorxu ilə yaşasa, Allahın mərhəmətinə qətiyyən ümid etməsə, onda bu düşüncə ilə düşünəcək ki, mən onsuz da günah etmişəm, onsuz da yerim cəhənnəmdir. Ta bundan sonra yaxşı iş etməyə heç bir ehtiyacım yoxdur. Onsuz da Allah Taala hər bir əməlləri dəqiqliyə ölçüb biçəndir, heç kəsə güzəşt etmədən onun cəzasını verəndir deyə, mənim onsuz da etdiyim əməllərə görə yerim cəhənnəmdir deyə bundan sonra tövbe de etmeyeyim, bundan sonra əməllərimi de düzeltmeye çalışmayayım. Bizim sual-cavab rubrikamızın vaxtı gəlib çatdı. Biz hər həftə tamaşaçılarımızı maraqlandıran suallardan birini bir din ekspertimiz ünvanlayıb ondan cevap istəyirik. Gəlin birlikdə sual-cavab rubrikasının bugünkü buraxılışını izləyək. Bugünkü sualımızın mahiyyəti vəfat etmiş bir adamın adını başqa bir insana verilməsiylə bağlı olacaqdır. İnsanlarımızın arasında belə bir inanç da var. Bəzən cavan dünyadan köçmüş insanların adını qohum əqrabadan başqa birisinə verilməsi bəzən tərəddüd yaradır insanlarda. Sanki o insanın başına gələn qədər hadisəsi, faciə o insanın da başına gələ biləcək bir endişəsini daşıdıqlarına görə bu isimdən uzaq olanlar. Açığı, ad vermək, isim vermək bizim mədəniyyətin bir parçasıdır. Sevgili Peygamberimizin, Allah'ın ona selamı olsun, buyurur ki, evlatlarınız dünyaya gelirken ona güzel ad koyun. Hatta özü, bazı pis adları değişmiş, şehir adlarından insan adlarına kadar en güzel isimleri seçip ve evlatlara vermişti. Başka bir hadisinde de buyurur ki, siz evlatlarınıza güzel ad verin. Çünkü mehşer meydanında herkes öz adı, atasının adıyla çağırılacaktır. Bu bakımdan unutmayaq ki, herkes bu dünyada yaşayar, iradəsinin haqqını verməyə çalışar. İnsanlar buradan getdiyi zaman bədənlərinin ölməsi onların ruhunun ölməsinə dəlalət etməz. Yəni haqq qatında hər kəsin bir mərtəbəsi var. İnsan bir ad qazanar bu dünyada. Əgər qazandığı adı bu dünyada qoyub gedər, əməllərini aparar. Bu baxımdan bir insana qoyulan ad başqa bir insana da qoyula bilər. Burada heç bir tərəddüdə, qorxuya, xofa ehtiyac yoxdur. Biz ad qoyarkən
sevgili Peygamberimizin təqdim etdiyi o böyük vəhi mədəniyyətinə yönələcəyik və ən gözəl isimləri seçib cənnət çiçəyi olan ailə sarayımızda, ailə qalasında evlatlarımıza verəcəyik. Önəmli olan o verdiyimiz ada müvafiq olaraq onlara verəcəyimiz təlim, tərbiyə, onlara qazandıracağımız o dərin və böyük bir şəxsiyyətdir. Dünya ilə ahirətin müvazinəti haqqında danışdıq. Amma bir həqiqəti nəzərdən qaçırmaq olmaz. Bizim dini mətnlərimizə nəzər salsaq, xüsusilə hədislərə, Quran ayələrində də bu hiss olunur. Xüsusilə hədislərdə bunun biz çox vurğusunu görürük. Dünya çox vaxt qınanır. Dünya həmişə qınaq obyektinə çevrilir. Dünyaya uymaq, dünyaya aldanmaq, dünya müxtəlif təşbihlərlə, epitetlərlə təsvir olunur. İlana bənzədirlər, kölgəyə bənzədirlər. Yəni dəyəri olmayan, qorxulu, təhlükəli bir məfhumlara bənzədirlər dünyanı. Düyü sözünə. Nəyə görə dünya bu cür qınanır? Axı biz dedik dünya ilə axirət bərabər olmalıdır, müvazinəti qorunmalıdır. Bəs dini mətnlərimizdə bu qınaq nəyə görədir? Əslində təsadüf deyil ki, Quran-ı Kərimdə düz 111 dəfə axirət kəlməsi keçir, 111 dəfə dünya kəlməsi keçir. Yəni, o qədər böyük yəni, möcüzədir ki, onun kəlmələrinin işlənməsində hətta çox böyük bir tarazlıq var. Və biz bildiyimiz kimi həyatda Allah-u Teala'nın hər yaratdığı bütün şeylər cisimdən və candan ibarətdir, ruhdan ibarətdir. Yəni, ruhsuz bədən ölüdür. Hər bir şeyin ruhu olduğu kimi dünyanın da ruhu ahirətdir. Ahirətsiz bir dünya ölü dünyadır. Müşim qədər, biz verilişimizdə ahirətə inamın əhəmiyyəti barədə danışdıq. Yəni, insan ahirətə inanmalıdır ki, bu dünyada öz hərəkətlərinə cavabdeh ola bilsin, bu dünyanı insan kimi yaşaya bilsin. Bax, insanları ahirətə inandırmaq üçün, insanlarda ahirətə inamı yaratmaq üçün nələri etmək lazımdır? Yəni, hansı metodlar, hansı yollar daha yaxşı olar ki, insanlar ahirətə inanaraq bu dünyada öz əməllərini qayda esasında nizamı salsınlar? Bunun mexanizmlərini siz nə cür görürsünüz? Varlıq dünyasına daha diqqətlə baxmaq lazımdır. Daha diqqətli müşahidə varlığın ahirət adlı perspektivini göstərəcək düşünən kəslər üçün. Əgər göstərməyəcəksə, ona əlavə bir ahirət anlayışı sırmaqla biz onu sadəcə olaraq cahilliyini artırmış oluruq. Belə düşünürüm. Edəm, sizin bu barədə fikirləriniz, düşüncələriniz varsa buyurun. Bayaq dediyimizə bir şey əlavə edə bilərəm ki, bayaq dedim, yəni əslində ahirətsiz bir həyat. Bugünkü dünya fəlsəfəsində bilinən nihilizmə, materializmə insanı aparır. Həyatımızın mərkəzindən əgər ahirəti götürəriksə, bu dünyaya, bayaq siz dediniz ki, tamamən bu dünyanın 70 il yaşayıram, elə hər şey eləyə bilərəm, çox böyük təhlükəyə gətirib çıxarır. Və bu həyatda ahirət mərkəzli bir həyat, əgər yaşayacaqsa, yəni, o əsl insan, əsl müminin həyatı ahirət mərkəzli bir həyatdır. Mən bunu deyə bilərəm. Çox sağ olun, numaralı söhbətinizə gəlməsinə təşəkkürüm. Bildirirəm, sağ olun. Müqəddəslərimiz buyurublar ki, dünya ahirətin tarlasıdır. Unutmayaq ki, cənnəti də, cəhənnəmi də bu dünyada qazanırıq. Doğrudur, bu dünyanın ömrü milyon, bəlkə də milyard illərlə ölçülür. Lakin unutmayaq ki, hər birimizə bu dünyaya 70-80 il və ya bundan az ya çox dərəcədə bir pəncərədən baxmaq nəsib olur. Və unutmayaq ki, biz ahirətimizi məhz bu pəncərədən baxdığımız müddət ərzində qazanırıq. Elə isə bu dünyada yaşadığımız hər ilə, hər günə, hər dəqiqəyə və hər saniyəyə məsuliyyətli yanaşaq. Allah'a əmanət. Thank you.